Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Nadir Qafarzadə həmkarı Ayan Babakişiyeva ile yayılan ve kəskin tənqid olunan videosu haqda danışıb. Ola yazır ki, o tam vaxtıdır verilişində məsələyə aydınlıq gətirib. Nadir mövzu haqda bunları söyləyib, Ayan mənim qızım yaşındadır. Birinci övladım yaşasa Ayanla yaşı dolardı. Qeyd edək ki, bir müddət əvvəl sosial şəbəkələrdə iki sənətçinin səmimi görüntüləri yayılıb. Tənqidlərdən sonra Nadir sevənlərindən üzr istəyib, hani onlar ki qucaqlayanda qızım yerindədir, ayınında ürəyindəndir ki mən onu qucaqlayıb.